Azərbaycanda koronavirusa yolxanların sayı 500-dən aşağı düşmür. Rəsmlər isə deyir ki, indiyə kimi atdıqları bütün addımlar doğru olub. Sərhədlər vaxtında bağlanıb, karantin rejiminin tətbiqinə və yumşaldılmasına da tam zamanında başlanılıb. Bəs onda Azərbaycanda COVID-19 xəstələrinin sayı niyə artır? Həkim Müşfiq Hüseynov deyir ki, xəstə sayının artması həm operativ qərargahın verdiyi qərarlar, həm də əhalinin COVID-19-u oyun sayması ilə bağlıdır. Son günlərdə ölkəmizdə pisləşən pandemik vəziyyətlə əlaqədar onu deyə bilərəm ki, bunun həm obyektiv, həm subyektiv səbəbləri var. Əgər obyektiv səbəbləri operativ qərargahın düzgün olmayan bəzi qərarları, bəzi gecikmiş qərarları, bəzi vaxtsız qərarları, dövlətin öhdəsinə düşən maddi dəstəyin qənaət bəxş miqdarda olmaması və düzgün olmayan reklam və PR işinin olması göstərə bilərəmsə, digər səbəb əhalinin birbaşa özü ilə əlaqədardır. Yəni, obyektiv olmaq lazımdırsa, bu səbəb çox bariz. İşə mənfi təsir göstərir, əhali inanmır, əhali koronavirus pandemiyası ilə əlaqədar mümkün olan, olmayan, ağla sığan və sığmayan bütün konspiroloji versiyalara gedirlər, inanırlar. Bunun qarşısını almaq çətindir, bunun qarşısını ancaq mütəşəkkil qaydada təşkil olunmuş informasyon dəstəklə ala bilərlər, dövlət ala bilər, bunun başqa yolu yoxdur fikrimcə. İndiki halda heç bir karantin gücləndirməsi, heç bir insanların evə qapadılması çıxış yolu kimi bizə kömək etməyəcək. Bu ancaq olsa-olsa xəstələrin sayının qismən azalmasına, xəstəxanaların boşalmasına yardım edə bilər. İndiki halda mütləq qaydada insanlar mariflənməli, insanlar anlamalıdır ki, bu oyuncaq deyil, bu ciddi xəstəlikdir, bunun sonunda ölüm var və qərar olaraq, əgər dövlət qərar versə ki, maskalar pulsuz ya çox simvolik qiymətə olsun, avtobusların girəcəyində, metroların girəcəyində insanlara pulsuz maska paylansa və hər kəs maskadan istifadə etsə, bu daha çox müsbət effekt verər. Nəinki maska taxmamağa görə 200, 300, 500, hətta 1000 manatlıq cərimələrin tətbiqi. Yəni, məncə çıxış yolu ancaq bu ola bilər. Ekspertlərin qınaq obyekti olan adi vətəndaşların da fikrini öyrəndik. Koronavirus xəstələrinin sayı artır. Bəli. Bununla bağlı siz nə düşünürsünüz? Nəyə görə artır bu say? Ay, valla. Yəqin ki, qaydalara əməl etmirik. Bizə ən aşağı olan səviyyədə idi mart ayında bildiyimiz kimi. Amma birdən-birə bu axır zamanlar nədənsə qalxdı. Yəqin ki, bəlkə də başqa ölkədən gələnlər gətirdilər, bilmirəm nə ilə əlaqədərdir. Bəlkə sona çatdırmadıq, bəlkə karantini vaxtını daha çox uzatmaq lazım idi. Gigiyenik qaydalara tam riayət edilməməsi. Hər halda bizim məsuliyyətsizliyimizdir, amma o şkalanın nə qədər doğru olduğunu da düşünmək lazımdır. Xəstəliklərin sayına görə artır ki, birinci təmizliyə riayət eləmirlər həqiqətən də. Yəni bu xəstəlik oldu olmadı, insan gərək təmizliyə riayət eləsin. Həlin vurur marşrutda, metroya başlayır gözünə vurmağa, ağzına vurmağa, dırnağını dişləməyə. Yəni elə bir şeylər olduğuna görə baş verir, əndə maskada istifadə edəmirlər. Dizinfeksiya işləri də olunmur. Əvvəl biraz elədilər, indi xəstəliyin sayı artıb. Amma dizinfeksiya işləri yoxdur. Niyə metrolarda görmürük, marşrutlarda görmürük. Elə marşrut var, mən əlimi taxıram ki, ispirt götürüm oradan, ispirt tapa bilmirəm mən orada. İnsanların məsuliyyətsizliyi. Tibb elmləri doktoru Aqil Qeybullanın sualına cavabı isə belə oldu. Sərt karantin rejimi əvvəla daha çox formal xarakter daşıyır və karantin rejiminin olmasına baxmayaraq, İnsanlar daha sərbəstdir. Yəni, küçələrdə maşınlar, sərbəst insanlar göstərir ki, bu karantin sadəcə adı var. O ki, qaldı rayonlarla Abşeron yarımadasının arasında karantin sərhədi olmasına baxmayaraq, xeyli əhali rayonlara dağılışa bilib. Bütün bunlar hamısı, yəni, xeyli narahatçılıq doğurur. İkincisi, karantin tədbirləri yumşaldıqdan sonra xeyli, yenə deyirəm, karantin davranışlarının gözlənilməməsi və karantinin və fəaliyyətini icazə verən müəssisələrdə karantin qaydalarının gözlənilməməsi böyük bir yoluxma potensialı yaratdı və biz həmin insanlar günbəgün bir-birini yoluxdurmağa başladılar. Və bu xəstəliyin də latent dövrü, gizli dövrü bir təxminən 2 həftəyə yaxındır və indi də həmin yoluxmanı biz nəticələrini görürük. O baxımdan bu təəccüblü deyil.
Yəni, böyük bir yoluxma potensialı var və onun nəticələrini biz görürük. Hazırda Azərbaycanda 17.524 nəfər COVID-19 xəstəsi qeydə alınıb. Onlardan 9.715-i sağalıb, 213 nəfər isə ölüb. Son bir gündə xəstələnənlərin sayı 556-dır.